Ölkə ərazisində davam edən qeyri-sabit hava şəraiti bir sıra bölgələrdə sel sularının keçməsinə səbəb olub. Xüsusən cənub bölgəsində yağan güclü yağışlar sel və su basma ilə nəticələnib. Astara rayonunda sentyabrın 17-si gecədən başlayan güclü yağış fəsadlarla nəticələnib. Pənsər çayı daşıb, Vaqo kəndi ərazisindəki körpü dağılıb. Həmçinin digər kəndlərdə də körpülərin uçması müşahidə olunub. 40-a yaxın kəndlə nəqliyyat əlaqəsi kəsilib, gediş-gəliş çətinləşib. Rayona getmək istədim. Gəldim bu körpündən keçim işlə bağlı. Və gəldim gördüm körpünü sel aparıb. Buradan da keçmək mümkün deyil bu dəqiqə. Və bütün rayonla əlaqəmiz kəsilib, tək mənim yox bütün bu cəmatın. Və bu təxminən bir 10-15 min əhalisi var bu kəndin. Və başqa bir kənddə var, o kənddən gələnlər də bu körpüdən istifadə edir. Amma köçmək mümkün deyil. Uzun illərdir bu məktəbdə müəllim işləyirəm və gördüyünüz bu vəziyyət, səhər mən gəldim, rastlaşdım burada. Dedilər mənə bu körpüdən keçə bilməsən, məktəbə bir 100 metr qalıb keçə bilmirəm. Sözün əsl mənasında bu fəlakət mənim haradasa 54 yaşım var, birinci dəfədir rast gəlirə belə bir hadisə. Məktəb bu hal-hazırda işləyə bilmir. Uşaqlar da bu körpüdən gördüyünüz kimi keçə bilmirlər. Durduğumuz yer Pensar, Asxanakaran, Turadi yolun birləşdirən körpü, Vaqo kənd, Səhqü kənd izibatı dairəsində yerləşən Vaqo kəndində körpü gecə radarlarində güclü sel suları yağması nəticəsində aşmışdır və kəndin bir neçə, yəni üç nümayəndənin yolunu rayon şəhərlə əlaqəsi kəsilmişdir. Rayon rəhbərliyinə məlumat verildi, Fövqəladə Hallar Nazirliyindən gəldilər, polis əməkdaşları gəldi, çəkiliş apaldı, lent çəkildi və körpünün tikintisi üçün işlər gedir. Sel suları əsasən rayonun Təngərüd, Şiyəkəran, Pensər, Ərcivan kəndlərində vətəndaşların həyatyanı sahələrinə dolub. Meyvə bağlarına, təsərrüfatlara ciddi ziyan dəyib. Ərcivan çayın daşması nəticəsində isə 200-ə yaxın ailənin həyatyanı sahələrinə sel suları dolub. Acınacaqlı vəziyyət daha çox qəsəbənin Şəhid Baba Qasumov, Qurtuluş, Azadlıq, Sahib Kərəntərov və Bəxtiyar Əliyev küçələrində müşahidə olunur. Bəzi yerlərdə suyun səviyyəsi 1,5 santimetrə qədər qalxıb. Təkcə Şəhid Baba Qasımov küçəsində evlərdə köməksiz vəziyyətdə qalan 27 nəfər sakin təxliyə olunub. Biz 5 tamamda. Bu saski meşə tərəfində idi. Mən o yanda yaşamışam. Gördüm ki, güclü sas gəlir. Bildiyim ki, qorxulu bir səsdir bu. Bu küləyin səsidir. Görəm ki, yarpa belə tərpənir, ancaq səs yoxdur. Bora gəldi bir cümən çıxdım, gördüm ki, burada suci, si xaraba olur. Səsküy qışqırı ki, heç kimi, bu qışqırmışam bu evin qabağında, yarım saat. Heç kimi işitmir məni. Öz atamın həyəti var, vəşə pis günlə idi. Qoca arvadadan bilən qoca kişidir orada. Hələ bax, toyuqları evin içində salarlar, bizim bu cəmat var, o vəziyyətə düşdü ki, kasıb, küsub idi biz. Toyuqı evin içində salmışdı, evdə insan yaşamalıdır. Toyuq, cüzə yox, ya da inəyi evin içində salan deyilikdir. Qorxu da nə ki, səhər tezdən durdu, gördü ki, toyuq, zat, heç nə yoxdur. Hamı beləncə, quyu doludur, bu həyata düşə bilmirik. Heç bugünləri günlükdə yeməmişim, səhər də yeməmişim onunla. Qalmış gələ beləncinə. Problemlərin aradan qaldırılması üçün Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin mülki müdafiə, xüsusi riskli xilas etmə qüvvələri, kiçik həcimli gəmlərə nəzarət və sularda xilas etmə dəstələri, eləcə də yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi ərazilərə cəlb olunub. Görülən tədbirlər nəticəsində bəzi həyətlərdə suyun enməsi müşahidə olunur. Sel suları həmçinin Lənkəran rayonunda da su basmasına səbəb olub. Burada da bir sıra fərdi evlərə və həyatyanı sahələrə sel suları dolub. Nazirliyin əməkdaşları tərəfindən qeyd edilən ərazidə də su çəkmə və digər zəruri təhlükəsizlik tədbirləri görülüb. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən su basmış ərazilərdə su çəkmə və digər təxirə salınmaz tədbirlər həyata keçirilir. Həmçinin fərdi yaşayış evlərində köməksiz vəziyyətdə qalmış vətəndaşların təxliyə işləri həyata keçirilir. Hal-hazırda Astara rayonunun Ərcivan qəsəbəsində və Maşxan kəndində, Lənkəran şəhəri və rayonun Stamurdov kəndində su basmış ərazilərdə suyun çəkilərək kənarlaşdırılması işləri həyata keçirilir və digər zəruri təhlükəsizlik tədbirləri həyata keçirilir. Fövqəladə Hallar Nazirliyi davam edən qeyri-sabit hava şəraiti ilə əlaqədar olaraq bir daha əhalini təhlükəsizlik tədbirlərinə riayət etməyə səsləyir. Belə ki, əsasən bölgələrimizdə müşahidə edilən intensiv yağışlardan sonra baş verən sel və daşqınlarla bağlı
sel və daşqın olan ərazilərdən uzaq durmaq, bu təhlükə ilə üzləşdikdə yaxınlıqdakı yüksəkliyə qalxmaq tövsiyə edilir. Eyni zamanda bəzi ərazilərdə küləyin sürətinin artması müşahidə olunur. Bununla bağlı da tövsiyəmiz budur ki, küləkli hava şəraitində yüngül konstruksiyalı tikililərdən, reklam lövhələrindən uzaq durmaq lazımdır. Hündür ağacların və naqillərin altında dayanmaq olmaz. Bundan əlavə küləkli havada yanğınla mübarizə tədbirləri çətinləşdiyi üçün bir daha müraciət edərək bildirdik ki, yanğın təhlükəsizlik qaydalarına xüsusilə ciddi riayət edilməlidir. Pərviz Əslanov əlavə edir ki, risk bölgələrinin sakinləri digər zəruri tədbirlərə də əməl etməlidirlər. Bizim Fövqəldə Hallar Nazirliyinin rəsmi internet səhifəsində davranış qaydaları da mövcuddur. Vətəndaşlarımız bu cür ərazilərdə, yəni daşqına meyilli ərazilərdə yaşayan vətəndaşlarımız öncədən su basma ehtimalı az olan yüksəklikləri müəyyən etməlidirlər, bunu ailə üzvləri arasında çatdırmalıdırlar və həmin yüksəkliklərə, həmin su basmayan ərazilərə ən qısa yolları müəyyən etməlidirlər. Digər məsələlər də var ki, yəni özləri ilə lazım sənədləri, evdə olan ailə üzvlərinin sənədlərini və digər ilkin lazım ola biləcək ləvazimatları hazırda saxlamalıdırlar. Gözlənilməz hallar olduqda isə bu halda Fövqəldə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə müraciət olunmalıdır və heç bir halda əmin olmadıqları halda seldən müstəqil formada keçib arasa getmək tövsiyə edilmir. Qeyd edək ki, sentyabrın 17-sindən müşahidə olunan qeyri-sabit hava şəraitində ən çox yağıntı Astara və Lənkəranla yanaşı Zaqatala və Balakən rayonlarını dəhayət edib. Qeyri-sabit hava şəraiti isə sentyabrın 19-una dək davam edəcək.